Məclisimizin başlanması üçün Muhammed və Ali Muhammedə ucalı bir salavat zikr edək. Bismillahirrahmanirrahim. Salam olsun sənə ey Siddiqə, ey Şəhidə. Salam olsun sənə ey əvvəldən axıra qədər ələm xanımlarının seyyidəsi. Salam olsun sənə ey Allahdan razı olan və ey Allahın razı olduğu xanım. Salam olsun sənə ey təqvalı və pakizə xanım. Salam olsun sənə ey Allahın rəsulunun qızı. Xanımın pak və mütəhər ruhuna ucalı bir salavat zikr edək inşallah. Şəriətin ən üstün qadını Həzrəti Muhammedin sallallahu aleyhi ve sellemin gözünün nuru, qəlbinin meyvəsi olan Xanım Zəhra sallallahu aleyhanın mübarək mövlud günüdür. Başta İmam Zaman Əcəvəllahu fərəcəhu şərif olmaqla bütün dünya müsəlmanlarını, bütün Zəhra sallallahu aleyhanın balalarını, yəni seyidlərimizi və xanım Zəhra sallallahu aleyhanı özünə ana bilən hər kəsi bu mübarək mövlud münasibəti ilə səmimi qəlbdən təbrik edir və sizə bugünün feyzindən lazımınca bəhrələnməyi arzu edirik. Allah-u Teala'dan hər birinizə bu dünyada xanımın ziyarəti və ahirətdə isə onun şəfaətini diləyirik. Peyğəmbər salavatullah buyurmuşdur. Öz evlərinizi Quran oxumaqla nurlandırın. Elə isə xanım Zəhra mədrəsəsinin müəlliməsi olan Lamidə xanımı dəvət edirik. Buyursun öz Quran tilavəti ilə məclisimizi nurlandırsın. Əudu billahi minəş şeytanir racim. Çox təşəkkür edirik. Müsəlman dünyasında əgər ki qadınlar bayramı adına bir gün bayram kimi elan ediləcəksə, məhz bugün elan edilməlidir. Çünki bəşəriyyətin ən üstün qadını məhz bugün dünyaya göz açaraq dünyanı gəlişi ilə zinətləndirmiş və Allahın qadına verə biləcəyi ən yüksək dəyəri özündə cəm edərək kamil qadın nümunəsi bütün bəşəriyyətə göstərmişdir. Münasibətlə bütün müsəlman xanımları Qadınlar Bayramı günü münasibəti ilə təbrik edir. Onlara xanım Zəhra sallallahu əleyhanın layiqli ardıcıları olmağı arzu edirik və təbrik söyləmək üçün Zeynəb Qadınlar Birliyinin müəlliməsi Kərbəlayı Rəna xanımı dəvət edirik. Qeyd edildiyi kimi bugün Quran-ı Kərimin kövsəri, Kamil xanım nümunəsi olan Həzrət Fatimə-i Zəhra sallallahu əleyhanın doğum günüdür. Başda atasına, həyat yoldaşı, övladlarına və övladlarından qeybdə olan zamanəmizin imamı İmam Zaman əleyhissalama, hörmətli seyidlərimizə təbrik deyib göz aydınlığı veririk. Daha sonra siz əzizlərə və bütün Həzrət Zəhra sallallahu əleyhanın sevənlərə bu gün mübarək olsun deyirik. Möhtərəm tədbir iştirakçıları, bizlərin, yəni Əhl-i Beyt cəmiyyəti
ve onun nəzdində fəaliyyət göstərən xanım Zeynəb Sallallahu Aleyha adına Qadınlar Birliyi ve Əhl-Beyt Aşıqları Forumunun dəvətini qəbul edib gəldiyiniz üçün çox təşəkkür edirik. Hər biriniz xoş gəldiniz, gələn ayaqlarınız var olsun. Həmişə olduğu kimi bugün də qonaqlarımız var. Marmuli şəhərinin ətraf rayon və kəndlərindən gələn qonaqlarımız var. İran İslam Respublikasından qonaqlarımız var. Qardabanidən, Rüstavidən, Tbilisidən qonaqlarımız var. Və hər birinizin gələn ayaqlarınız var olsun, gözünüz sizə yeriniz var. Xoş gəlirsiniz bir daha. Bizim bu günləri, yəni məsumların təvəllüdü, şəhadəti qeyd etməkdə məqsədimiz onlara olan sevgimizi isfar etmək, bilənlər bilir, bilməyənləri də maarifləndirməkdir. Çünki məhəbbət ancaq tanımaqla, bilməklə artar. Elə şəxsiyyətlər var ki, onların məqamını olduğu kimi vəsf etmək mümkün deyil. Fatimə-i Zəhra sallallahu aleyhə da onlardan biridir. O bir müsəlman qızının, müsəlman qadınının nümunəsidir. Onun dəyərlərindən sadəcə bir neçəsini qeyd edirəm. Çalışqan və işgüzar xanım, vəfalı və mehriban həyat yoldaşı, zəmanəsinin imamını qorumaq üçün mübarizəyə qalxmış qadın, dünya və ahirət xanımlarının seyidəsi, bəşərin kemal incisi, ismi cəhənnəm budu qarşısında sipər olan qəhrəman xanım, qəhrəmanlar anası, ilahi bir dinin imamların anası, sözün həqiqi mənasında müstəhsiz bir möminə, elmini Allah'a əta etmiş, elmli, bilikli bir qadın, danışan canlı Quran. Əzəz Zəhrə sallallahu aleyhə o qədər gözəl bir qadır ki, İmam Zaman Əcəl Fərəcəhun buyurub, Peyğəmbərin qızı Fatimə-i Zəhrə mənim üçün gözəl örnəkdir. Əzəz Fatimə-i Zəhrə sallallahu aleyhə haqqında daha sonra ətraflı danışılacaq. Ona görə sizin vaxtınızı çox almaq istəmirəm. Keçirəm bugünün başqa bir əlamətdar gün olma tərəfinə. Peyğəmbər qızı Fatimə-i Zəhra sallallahu aleyhanın həqiqi mənada dərəcəsini çatdırmağa elmimiz yetməz. O, anaların anası və hətta atasının anası. Bilirsiniz, Peyğəmbər sallallahu Əzət Zəhraya Ümmül Əbihə demişdi, yəni atasının anası. Əziz xanımlar, bugün Əhl-Beyt aleyhissalamı sevənlərin aləmində həm də analar günüdür. Analar gününüz, xanımlar gününüz mübarək olsun. İki bayramı özündə birləşdirən bugün münasibəti ilə Allahdan bu dünyada əsl qadın səadətinə və axirətdə Əzəd Fatimə-i Zəhra sallallahu aleyhanın şəfayətinə nail olmağı arzulayıram. Bütün burada olan bir-birindən dəyərli möminələrə. Amin olsun inşallah. Allah analarımızın kölgəsini üstümüzdən əskik etməsin. Dünyasını dəyişən analarımıza da Allah cənnət nəsib eləsin inşallah. Analarımızı ilin hər günü sevdirməliyik. Onlar bizim baş tacımız, onların əməyi, dəyəri əvəz olunmazdır. Ancaq əgər ilin hansısa bir gününü bu iş üçün seçməliyiksə, o zaman Allah yolunu özünə rəhbər tutan xanımlar məhz bu günü İslam dini yeganə Məsumə xanımının təvəllüd gününü özünə layiq bilər. Nəinki xalqımıza heç bir dini və milli mənəvi mahiyyəti olmayan bir bayramı, yəni 8 Martı qadınlar günü kimi keçirər. Hələ bu günün kökünü və nə səbəbdən, nə 8 Mart qadınlar günü olduğunu araşdıranda bu dırnaq arası beynəlxalq bayrama münasibət tamamilə dəyişir. Düşünürəm ki, hansısa möminə bir xanım o hadisələri biləndən sonra 8 Martı özünə bayram bilməz. Bu baxımdan qadının əsl mahiyyəti, həqiqəti, dəyəri barədə hər bir düşünən ağıl belə qənaətə gəlir ki, sözün tam mənasında qadın heysiyyətinin və şəxsiyyətinin, bütün qadınlıq dəyərinin ərsəyə gəldiyi bərəkətli bir günü insanlığın bütün həqiqətini özündə daşıyan kamilliyin ən gözəl təcəssümü və qadınlıq simvolu olan Fatimə-i Zəhra sallallahu aleyhanın mübarək doğum gününü özünə bayram üçün seçsin. Peyğəmbər sallallahu buyurub, Fatimə dünyanın əvvəlindən axırına kimi bütün qadınların xanımıdır. İmam Cəfər Sadiq aleyhissalam belə buyurmuşdur, iffətli və həyalı bir anası olana nə xoşbəxtlik.
Bu xoşbəxtlik biz xoşbəxtdik ki, bizim Həzrət Zəhra sallallahu əleyhi və səlləm anamız var. Və fəxr edirik ki, onun yolunu getirdik. Ayaqlarımızı onun ayaq üzərinə qoymağa çalışırıq. Bu mübarək ananın qısa ömrü o qədər zəngin, kamil və ibrətamizdir ki, əsrlər ötdükcə bu həqiqi qadın nümunəsi heç vaxt köhnəlmir. Əksinə 14 əsr keçməsinə baxmayaraq, daim yenidir, müasirdir, təravətlidir. Həzrət Zəhra sallallahu əleyhədən bizlərə əxlaqı, izzəti, iffəti və hicabı yadigar qalmışdır. Hər bir müsəlman xanımının bunlara sahib çıxması çox əhəmiyyətlidir. Vaxtınızı çoxalmaq istəmirəm. Hələ tədbirimiz yeni başlayır və bundan sonra da bizim xanımlarımızın, qızlarımızın çıxışları var. Ümid edirəm ki, bəyənərsiniz. Allahım, ant verirəm səni Həzrəti Fatiməyə, onun atasına, onun həyat yoldaşına, onun övladlarına, bu kiçik xudmani məclisi bizlərdən ali dərəcədə qəbul eylə. Burada əyləşən bütün iştirakçıların ürəklərində olan dualarını, arzularını Həzrət Fatiməyi Zəhra sallallahu əleyhi xatirinə qəbul eylə. Bizləri o həzrətin həyat yolunun davamçılarından qərar ver. O xanıma Fatih bizləri cəhənnəm odundan uzaq eylə. Xanım Fatimə sallallahu əleyhanı anlayıb dərk etməyi bizlərə nəsib eylə. Allahdan hər birimizə xanım Fatiməyi Zəhra sallallahu əleyhanın iffətini, ləyaqətini, zöhdünü və təqvasını diləyirəm. Bir daha bayramınız mübarək və səlamu aleykum və rahmetullahi və bərəkatuhu. Təşəkkür edirik Rəna xanıma. İmam Sadiq əleyhissalam buyurub. Bizim həqiqi davamçılarımız o kəslərdir ki, bizim şad günlərimizdə şadlananlar, qəm günlərimizdə isə qəmlənərlər. Beləliklə, məclisimizi xanım Zəhranın şəninə səslənmişən bir ilahi ilə davam edirik. Bir salavat zikridik.
sallallahu aleyhi ve sellem'in öz fəziləti və dəyəri ilə insanlığın bütün həqiqətini, kamilliyini, bir qadına veriləcək ən ali dəyərləri özündə etibar etmişdir. Məhz buna görə də Peyğəmbər salavatullah buyurub. Allah Fatimənin qəzəbi ilə qəzəblənir, onun sevinci ilə sevinir. Fatimə mənim tənimin yarısıdır. Kim Fatiməni incitsə, məni incidir. Onunla düşmənçilik edən, mənimlə düşmənçilik edir. Fatimə mənim qəlbimdir, ruhumdur. Fatimə salamullahi əleyhanın fəzilətləri barədə bizə məlumat vermək üçün xanımın şəninə layiqli bir salavatla Əhl-i Beyt tələbələrini dəvət edirik. Buyursunlar. Həqiqi kimliyini, həqiqi məqamını tanımaq istəyən gərək tarixə başvursun. Burada Məkkə və Mədinə tarixinə nəzər salmağa xüsusi ehtiyac yoxdur. Beləliklə, Məkkə Mədinə Həzrəti Zəhranın əməli kimliyi aşkar surətdə görünür. Burada Həzrəti Zəhra kimdir sualının cavabı aydın şəkildə göz qabağındadır. Bizim üçün maraqlı olan tarixi isə dünya tarixidir. İslamda qadın simvolu olan Həzrəti Zəhra dünya tarixində nə böyüklükdə təsir qoyub. Qadın azadlığı, qadına hörmət, qadının irəlidə getməsindən danışan dünyanın bu kimi söhbətləri nə zamandan başlayıb? Bəşəriyyətin fikrində qadına münasibətdə inqilabı kim edib? Hansı mədəniyyət, hansı sivilizasiyadır ki, qadını kişinin şəxsi mülkiyyəti kimi tanımır, əksinə ən üstün varlığa çevrilir? O hansı məktəbdir ki, qadına cənnət almaların ayaqları altındadır? Qadın torpağa bastırılması deyil, qadının şərin mənbəyi deyil, qadının şeytanın nökəri deyil, qadının insanın cənnətdən qovulması üçün bir simvol deyil. Qadın hətta bəzi üstün ixtiyarları verilməsi zəmin yaradan nə olur? Həzrəti Zəhra salamullahi əleyha məqamı nədir? Sadalanan bütün aliyyətlərin kökündə mübarək dinimiz İslam durur. Mübarək dinimizin bəşərə etdiyi xidmətləri başa düşmək üçün gərək 14 əsr bundan əvvəl mövcud olan dünyaya bir nəzər salaq. Dünya nə halda idi və İslam gəlib nə edir? Həzrəti Rəsulun bağında Həzrət Zəhra kimi bir mənəviyyət və şəxsiyyət bəhrəsi yetişir ki, bəşər bu günəcə qadına hələ də o dərəcə qiymət verə bilməyib. İslam gələn zaman Avropanın nə vəziyyətdə olması göz qabağındadır. O zaman qadına münasibətin necə olması hamıya beyandır. Lakin İslam gəlir, bildirir ki, nəinki qadına sadəcə Əslində qadının məqamı olduqca üstün tutulmalıdır. İslam bəyan edir ki, qadınların simvolu olan Zəhra salamullahi əleyha ilahi qəzəbin və ya ilahi məhəbbətin meyarıdır. Bu nə deməkdir? O deməkdir ki, İslam məntiqinə görə qadın öz müstəvisində o qədər ucala bilər ki, bir vaxtlar torpağa bastırılan, insanların özləri üçün ar bildiyi qadın Zəhra məqamına çata bilər. Bu, elə bir məqamdır ki, əgər Həzrət Zəhra kiməsə qəzəblənsə, Rəsul ona qəzəblənər. Və əgər Rəsul bir kəsə qəzəblənərsə, Allah ona qəzəblənər. Bunun əksi isə budur ki, hər kim Həzrət Zəhra'yı sevərsə, İslam Peyğəmbəri onu sevər. Hər kim Rəsulü sevərsə, Allah da onu sevər. Firqəsindən asılı olmayaraq, vicdanı olan hər bir kəs bunu dəstəkləyir ki, Həzrət Zəhra ilah-i məyanın təzəhürüdür.
Yani Zəhranın sevgisini kazanmış şəxs Allah'ın sevgisini kazanır. Zəhranın qəzəbini kazanan şəxs Allah'ın qəzəbini kazanır. İslam kadını o kadar ucaldır ki, kadın İslam nəzərində xəlifətullah olur. Kadın İslam nəzərində elə bir fərdə çevrilir ki, ən ali, ən kamil məqam ona mənsub olur. Kadın öz əməli, öz təqvası, öz imanı, əxlaqı, Rəbb qarşısında bəndəçliklə son dərəcə yüksək yerlərə çatır. İslam nəzərində qadın Zəhra timsalında bu qədərlərə də qocala bilir. Hazreti Zəhranın məqamını ən gözəl şəkildə əlbəttə ki, Hazreti Rəsulullah çatdıra bilər. Əziz İslam Peyğəmbərimiz Fatimə dünya və ahirət xanımlarının seyyidəsidir. Yəni xanım dünya və ahirətdə öz üzərində həqiqi xanımlıq simasını daşıyan bütün qadınların rəhbəri və ağasıdır. Xanım Fatimə Zəhra onlar arasında ən kamildir. Digər bir yerdə Həzrəti Rəsulullah buyurur, Fatimə mənim üçün insanların ən əzizidir. Rəsulullah üçün ən əziz insan kim ola bilər? Onun üçün əlbəttə ki, ən əziz insan Allah yanında ən kamil insandır. Qadına verilən məqam budur. Rəsulullah salavatullah buyurur, Fatimə dünya qadınlar arasında parlaq bir ulduzdur. Yəni, Həzrət Fatimə hidayət çırağıdır. Xilas olmaq istəyən gərək Zəhranın nuruna, Zəhranın çırağına tərəf gəlsin. Hər cümə həsrətini, intizarını çəkdiyimiz əziz Mövlaya çox mübarək bir buyuruş nisbət verilir. Mövla Həzrəti Məhdi buyurur, Allahın Rəsulunun qızı mənim üçün gözəl bir nümunədir. O kəs ki, qəlblər onun intizarında və o kəs ki, ürəkləri onun gəlişi həsrəti ilə döyünür. Onun məntiqində insanın ən gözəl nümunə Həzrəti Fatimədir. Həzrəti Zəhra öz buyuruşlarına nəzər salmaqda onu tanımaq üçün büyük fürsat yaranır. Xanım çox mübarək bir cümləsi var. Toy günü Həzrəti Əli əleyhissalam xanımı çox niqaran halda görür. Bunun səbəbini soruşur. Xanım buyurur, ömrümü qurtaracaq ana yadıma saldım. Özüm haqqında düşündüm. Yadıma saldım ki, ömrümün sonuna çatacaq. Mən qəbrə gedəcəm, necə ki bugün atamın evindən sənin mənzilinə köçmüşəm. Bir başqa gün bu mənzildən qəbrə və qiyamət mənzilinə tərəf köçəcəm. Xanım Zəhra nəyə görə Zəhra olması elə bu mübarək cümlədən anlaşılır. Xanım Zəhra hər an Allahın dərgahına qayıdacaq anı düşünür. Hər kəs pis iş törədən də, fəsad edənlər də, min cür cinayətə qol qoyanlar da, bir gün Allah dərqahına qayıdacağı əslində bilir. Lakin Zəhra sevənlərinin fərqi bundadır ki, Zəhra və Zəhra sevənlər öz vəziyyətlərini hər an düşünür. Fikirləşirlər ki, bir gün dünyanı köçəcəklər və həyatdan həyatları buna uyğun vəziyyətdə yaşayırlar. Həzrət Zəhra öz dili ilə özünü belə tanıtdırır. Xanım buyurur, biz Rəsulun əhl-i beyti Allahla məxluqatı arasında bir vasitəyik. Biz əhl-i beyt Allah Teala özü ilə məxluqatı arasında bir vasitə qərar verib. Biz Allahın seçilmiş bəndələriyik. Biz müqəddəslik məqamındayıq. Biz Rəbbin açıq-aşqar dəlilləri və höcətləriyik. İlahi Peyğəmbərin vasitələriyik. Heç bir kəs deyə bilməyəcək ki, mən xilas olmağın yolunu bilmədim. Həzrət Zəhra Allahın açıq-açıqar öhəcəti və dəlilidir. 124 min Peyğəmbərin bütün kəramları, bütün alilikləri, bütün ucalıqları, bütün kəramətləri Həzrət Zəhrada, Həzrət Əlidə, Həzrət Həsəndə və Həzrət Hüseyində cəmləşib. 124 min Peyğəmbərin varisləri onlardır. Onlar 124 min babanın yetişdirdikləri təbərrüklərdir. Belə olur ki, Həzrət Zəhranın qəzəbinə gələnlər Rəbbin də qəzəbinə gəlir. Belə bir fərdin razılığını qazanan şəxs Allahın da razılığını qazanır. Həzrət Zəhranın insanlıq üçün qoyub getdiyi ən gözəl hədiyə hicabdır. Bir gün bir kör kişi icazə alıb Həzrət Əlinin evi
daxil olur. Əziz Rəsulallah kənarda müşahidə edir. Görür Zəhra ayağa qalxır. Qızım, bu kişi görmür. Cavabında Həzrəti Zəhra buyurur. Atacan, əgər o məni görmürsə, mən ki onu görürəm. Rəsul bundan sonra qızının buyur, mən şəhadət verirəm ki, sən mənim bədənimin bir parçasısan. Yəni, Həzrəti Rəsulallah bəşəriyyətdə kamil hicab dərsi keçən qızına deyirdi ki, Zəhra, hər şeyin fövqündə dayanan ilk məsələ hicabdır. Həzrəti Zəhra haqqında hədisə diqqət edək. Həzrət Peyğəmbərdən nəql edirlər. Fatimə mənim bədənimin bir parçasıdır, gözümün işığıdır, qəlbimin meyvəsidir. O şey ki onu qəzəbləndirir, məni qəzəbləndirmişdir. O şey ki onu sevindirir, məni sevindirmişdir. O Əhl-i Beytdən mənə qovuşacaq ilk şəxsdir. Xanım Zəhra insanların hansı əxlaqi meyarlara sahib olmasını vurğulayır. Həzrət Fatimə-i Zəhradan nəql edirlər ki, sizlərdən ən fəzilətlisi o kəsdir ki, insanlarla ünsiyyətdə daha yumşaq və daha mehribandır. Və ən qiymətliniz o kəsdir ki, xanımına qarşı mehriban və güzəlləşlidir. Görürük ki, burada həm mülayimlik, mehribanlıq, mədəni münasibətlər yer alır, həm də ailə daxili münasibətlərdə cömərtlik, böyük qəlblilik vurgulanır. Digər hədisdə Həzrət Fatimə-i Zəhradan nəql edirlər. Ananın xidmətində durunuz, çünki behişt anaların ayaqlarının altındadır. Burada isə behiş məqamının anaya münasibətdən asılılığına diqqət çəkilir. Başqa yerdə Həzrət Fatimə-i Zəhra öz əqidəvi məqamlarını çatdırır. Xoş halam ondandır ki, Allah Teala mənim pərvərdigarımdır. Və sən, ey atam, mənim peyğəmbərimsən və əmim oğlu Həzrət Əli həyat yoldaşım və imamımdır. Digər hədisdə Həzrət Fatimə-i Zəhradan nəql edirlər. Möminlə xoşuzla görüşməyin mükafatı behişdir. Və zalim insanların düşmənləri ilə xoşuzla görüşməyin mükafatı cəhənnəm adının əzabından hifz olunmaqdır. Burada yenə də mülayim münasibətlərin əhəmiyyəti vurğulanır. Amma yeni bir nöqtə görürük. Zalimlarla düşmənçilik edənlərin xoş ünsiyyətdə yükü açıqlanır. Həzrət Fatimə-i Zəhradan yenə də nəql edirlər. O kəs ki, xalis ibadətlərini Allah üçün yerinə yetirər, uca Allah da əvəzində ən gözəl durumu onun üçün əta edər. Bu mübarək hədisdə ixlaslı ibadətin insanın durumu ilə düz münasibətliyini görürük. Allahım, bizləri dünya və ahirətdə xanım Zəhranın nurundan ayırma. Allahım, bizləri dünya və ahirətdə Əhl-i Beytin şəfaətini nəsib et. Amin. Peyğəmbər evində gəldin dünyaya, tövhəsən Allahdan bütün cahana. Səs saldı mələklər ərş-i əlaya, Kövsər təyin oldu adınla Zəhra, dünya işıqlandı nurunla Zəhra. Hicab ruha gəldi ruhunla Zəhra, görünür əxlaqın qəlbin gözündə, yaşadı illərlə zamanla Zəhra. İndi isə Əhl-i Beyt cəmiyyətinin yetirmələri və hal-hazırda isə Qum elmi hövzəsində dərs alan tələbələrimiz Əsmaya xanım, buyursun. Bir salam. Nizamda
sən etməsin heç kəs belə kamildir namazı. Zəhraya salam vermə səbatildir namazı. Zəhraya salam vermə səbatildir namazı. Zəhra hicabı əvvəl idi, dərs-i nümayiş. Zəhra hicabı əvvəl idi, dərs-i nümayiş. Ustadı atıb qeyrisinə etmə pərəstiş. Dünya həvəsi ilə yazıqsan, heyibsən bacı. Şeytana uyma, şeytana uyub hicabından eyləsən tətil. Hicabından eləsən tətil. Zəhra da qutarmaz səni məhşərdə əzabdan. Müşkülün olsa əgər, özgə qapı axtarma. Müşkülün olsa əgər, özgə qapı axtarma. Özü Allah yaradıb vasitələr. Heç kəsə yalvarma, nə də boyun əymə. Çəkil, çəkil bu şey xəlvətdə dinən. Ya Zəhra, çəkil bu şey xəlvətdə dinən, ya Zəhra. Vacibdir cavabı, vacibdir cavabı bizə şəriətdə salamı. Satmaram eşqi ucuz, satmaram eşqi ucuz. Hər gələnə can demərəm. Satmaram eşqi ucuz, hər gələnə can demərəm. Fatiməsiz qibləyə qibləyi canən demərəm. Çatsa Kəbənin pərdəsinə, hayilinə, yazaram lənət ola Fatimənin qatilinə. Yazaram lənət ola Fatimənin qatilinə. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Buyursun. Hörmətli qonaqlar, hər birinizi salamlayıram və xoş gəlmisiniz deyirəm. Bu gözəl gün münasibəti ilə başda İmam Zaman Ağa olmaqla hər birinizə təbrik ərz edirəm. Bu gecə məclisi İsmətdə denən ya Zəhra. Bu gecə məclisi İsmətdə denən ya Zəhra. Çəkilib quşi xəlvətdə denən ya Zəhra. Utanırsan xanımın adını almaqda dilə. İstəyirsən bu utanmaq, bu sıxıntı çəkilə. İstəyirsən bu utanmaq, bu sıxıntı çəkilə. Özünü saxlama zəhmətdə denən ya Zəhra. Özünü saxlama zəhmətdə denən ya Zəhra. Deyirəm, deyirəm açsın eşitsin qulağın kar dünya. Hər dilin qüdrəti yoxdur çağla ya Zəhra. Hər dilin qüdrəti yoxdur çağla ya Zəhra. Səndə vardırsa bu qüdrət denən ya Zəhra. Səndə vardırsa bu qüdrət denən ya Zəhra. Sən nəzər eyləmisən öz heç həyat minbarına. Xanımın məclisinin mehmanısan. Xoş sənin halına məsumlara vardır imanın. Xanımın göydə mələklər tanıyıbdır məqamı. 50 il, 60 il saxla xanım Zəhranın ehtiramı. Sonra Firdovsidə cənnətdə dinən ya Zəhra. Sonra Firdovsidə cənnətdə dinən ya Zəhra. Elə məclis də olur, ruzi halal, məclis halal. Görəcəksən biri var, zatı qırıb, şimrə misal. Qəflətən xarirəmək niyyətinə versə sual, kim olub əvvəli xilqətdə? Kim olub əvvəli xilqətdə dinən ya Zəhra?
O desə Adəmi əvvəldə yaratmışdı Xuda. O desə Adəmi əvvəldə yaratmışdı Xuda. Sən denən səbr ilə vardır cavabım, getmə qəda. Düzdür Adəm əvvəldə edibdi xilqət Xuda. Tək olub Fatimə niyyətdə denən, ya Zəhra. Tək olub Fatimə xilqətdə denən, ya Zəhra. Bir xanım çadranı üst-üstə geyər isməkdir. Bu nə adət, nə şöhrət, nə də minnətdir. Sadəcə Fatimə başdan ayağa qeyrətdir. Səndə vardırsa bu qeyrət, denən ya Zəhra. Səndə vardırsa bu qeyrət, denən ya Zəhra. Əliyə zülm olan baxdı məscidə getdi xanım. Əliyə zülm olan baxdı məclisə getdi xanım. Elə bir xütbə edib məclisi tərlətdi xanım. O bir qeyrətlərə qeyrət nədir öyrətdi xanım. Səndə vardırsa bu qeyrət, denən ya Zəhra. Səndə vardırsa bu qeyrət, denən ya Zəhra. Bu gecə məclisi İsmətdə denən ya Zəhra. İndi isə bizim balaca bacımız Əsmanın da bir təbriki var. Buyursun, təbrikini söyləsin. Lütfeylə Xuda, izzət-i Zəhraya görə. Ona layla yerinə, Qur'an oxur Cəbrail. Onun eşqi ilə mələklər nura olmuş nail. Peyğəmbərin qapısında utandı Əzrail. Üç kərəm döndü geri, İsmət-i Zəhraya görə. O xanımlar xanımı, Həcəli, Məryəmi heyrətdə qoyubdur ədəbi. Dedi Peyğəmbər Əli, odur səbəblər səbəbi. Bizi xəlq etdi Xuda, hikməti Zəhraya görə. Ona yox hökmü ədalətdə bərabər birisi, ona 313 qurban olar hər birisi. Yusifə bənzər birisi, zuhurun təcil elə Həzrəti Zəhraya görə. Zuhurun təcil elə Həzrəti Zəhraya görə. Təşəkkür edirik bacılarınıza. Anamın gözləri səfadır, nurdur. Qəlbimdə, yolumda ışıq yandırır. Anamın sözləri vüqar qururdur. Zehnimi, ruhumu ışıqlandırır. Bəzən hirslənəndə, çətin anımda əzizləyib məni köksünə sıxır. Anamın saçlarımı tumarlayanda bütün ağrılarım yadımdan çıxır. Sözləri sığalı, səfalı anam. Əzizdir hamıdan, dünyada təkdir. Ana vətən kimi vəfalı anam, mənə həyat verən canlı mələkdir. Bugün qadın günü ana günüdür. Bugün münasibəti ilə analarımızı da xüsusi təbrik etmək istərdik və səhnəyə Əhl-i Beyt fidanlarını dəvət edirik. Xanım Zəhra timsalında bütün analara təbrik töhfələri var. Buyursunlar. Ucalı bir salavatla Peyğəmbər var, Peyğəmbəri yad edək. Ayrıca
güzellikdir üzündeki görüşü. Hayatına senle yanır her ışık. Sensiz hayat sönür inan anadan. Yanımda ol benim her an anadan. Ayırmasın zaman bizi anadan. Şimdi sualını verseler, gururla anam diyerdim. Ana bize bak kimidir? Dilin her sesinde ışınlayan bahardır. Herkes insanlığı hilas etmeye çalışır. Ancak anaya kap yumakta kömek etmek istemiş. Anasının köküsü Kur'an'ı büyük günah işlemiş olar. Bütün dünya benim olsa bir tek bir tane anam etmez. Analar polisten kimidir? Pis şeyi her zaman his ederdim. Okuduğum kitapların en güzeli hansı olduğunu sorursanız diyeceğim anamdır. Bugün analar bayramında bütün anaların bayramı tebrik ederim. İnsanı yaşadan bak bu melektir. Bu melek anadır, ana melektir. Anasız hiçbir şahs yaşayabilmez. Ananın elinde o ölebilmez. İnsanın arzusu var Tanrı'dan. Bu arzu yaşamak, yaşamak idi. Tanrı da insanın bu arzusunu yerine yetirdi, bir melek verdi. Analar her şeyi görmezler ile, yürekleriyle eşlerler. Ana hakkı yetmez, sevmeye ömür yetmez. Bileniniz var mı? Kim bilirse elini kaldıra bilər. Buyur, kadın de. Hanım Fatime'nin legafleri Zehra, Merziye, Raziye, Sidiqe, Betul. Teşekkür ederim, dostum. Zehra adının mənası nədir?
Büyünü İmam-ı Zamanımızın mərhərinə təbrik edirəm. İmamımızın başı sağ olsun. İmam-ı Zamanın zuhuruna bir dənə sələvat duyurum. Nur saçağıdır mənası. Dostum. Xanım Fatimə Salamullah Əleyhanın xidmətçisinin adı nə olub? Hizə. Bəli, Xanım Zəhrə haqqında hədis deyin. Hicab mənim mənliyimdir, hicab mənim kimliyimdir, hicab mənim itayətimdir məni yaradanın əmrlərinə, hicab mənim təslimiyyətimdir, hicab mənim imanımın işarəsidir, hicab mənim dinimdir, hicab mənim əqidəmin zəruriyyətidir, hicab mənim mən olmağımdır, hicab mənim varlığımdır, eyni zamanda yox olmağımdır. Onun sözü qarşısında nəfsimin yoxluğudur. Hicab mənim şeytanla döyüşümdə qalxanımdır, qılıncımdır. Hicab mənim kəlmə-i şəhadətimdir. Hicab mənim qadınlıq qürurumdur. Bəli, əziz xanımlar, bugün hicablanmaq, xanım Zəhra əmanətinə sahib çıxmaq üçün ən gözəl fürsətdir. İçərimizdə var belə bir xanım ki, bugünə xüsusən bugün hicablansın. Buyurmuşlardır ki, hicab qadının cihadıdır. Bugün cihad etmək istəyən var mı aranızda? Hədiyəmiz də vardır, hicabımız vardır ki, həmin xanıma hədiyə eləyəcək. İndi isə sözü Qardavani şəhərindən təşrif buyuran Gülşən xanıma verdiyi inşallah gəlsin öz ürək sözlərindən. Bugün bayram günüdür. Elə bir bayram günüdür ki, bunun misli tayı bərabəri yoxdur. Çünki bugün Əhl-i Beytin günü olan, Allah dərgahında yüksək məqama malik olan xanımlar xanımı, ki dünya xanımlarının xanımı Həzrət Fatimə Zəhranın mövlud günü aradan olduğu gündür. Bugün münasibəti ilə Qardabandidə yaşayan müsəlman bacılarımız, müsəlmanların adından, Qadimey Zəhra Cəmiyyətinin üzvləri adından, Gürcüstanda fəaliyyət göstərən müsəlman qadınlar icmasının üzvləri adından hamınızı ürəkdən təbrik edirəm və sizə Qadimey Zəhra'da olan xüsusiyyətlərdən Allahdan arzu edirəm ki, sizə heç olmasa birini nəsib etsin.
Fatime Zehra elə bir şəxsiyyətdir ki, onun o kamil bir insandı. Allah Teala bizi bizə nə üçün bizi yaradıb və bizi bizə Quran göndərib, bizə İslam dinini göndərib nəyə görə? Məqsəd budur ki, Quranı bir cümlə ilə desin. Məqsəd budur ki, biz kamil bir insan olaq və cənnətə layiqli bəndə kimi yetişək və Allahın razılığını qazanaq. Bu misalda Fatime Zəhra ən yüksək nöqtəyə çatmış kamil bir insandır. Mən Fatime Zəhranın xüsusiyyətlərindən danışmaq istəmirəm. Yəqin ki, çoxlarınız bilirsiniz, vaxtınızı almaq istəmirəm. Ancaq bir şey demək istəyərdim ki, Fatime Zəhra öz misilsiz ibadəti ilə elə bir yüksək məqama çatmışdı ki, o Allaha yaxınlaşmağın son həddinə çatmışdı. Ona görə də o Allahla birbaşa söhbət edirdi və mələklərdən qiyabi xəbərlər, qeybi xəbərlər alırdı. Fatime Zəhranın əsl, ən əsas işinin biri özünü kamilləşdirmək idi. Kamilləşmək isə misli görünməmiş ibadətlə əldə edilir. Onun bu yüksək dərəcədə etdiyi əməl, yəni ibadəti o qədər gözəl idi ki, Allah Teala onun ibadətinlə öyünürdü mələklərin qarşısında və bu ibadət o qədər gözəl idi ki, qeybi ruzilərlə Allah Teala onu təltif edirdi. Məryəm kimi Fatime Zəhra da qeybi ruzilərdən istifadə edirdi. Fatime Zəhranın yalnız bir dənə xüsusiyyətindən sizə demək istəyirəm ki, bu da məndən sizə yadigar qalsın. Fatime Zəhra, bilirsiniz ki, evlənmək həddinə çatan zaman Allahın icazəsində evləndilər. O, Allah Teala Peyğəmbərə buyurdu ki, işığı işıqla evləndir. Və Fatime Zəhra öz mehriyyəsini Peyğəmbərdən belə istədi. Dedi, ya Allahın Peyğəmbəri, Allahdan dilə ki, müsəlmanların günahların şəfaətini mənə mehriyə olaraq Allah Teala versin. Və bu zaman Həzrəti Cəbrail mələyi əlində cənnətdən ipək məktub gətirdi və məktubda yazılmışdı. Allah Teala müsəlmanların şəfaətini Fatime Zəhranın mehriyəsi kimi qərar verdi. Bizim belə bir xanımımız var, iki dünya xanımlarının xanımı. 124 min peyğəmbərdən, atası Həzrəti Məhəmməd Səlavatullahdan və əri Həzrət Əli Əleyhisselamdan başqa 124 min peyğəmbərin hamısının üstün olan bir xanımdır, bir şəxsiyyətdir, bir insandır. Və ona görə də biz fərq etməliyik ki, bizim Fatime Zəhramız var. Və onun şəfaətini bütün hamımızı Allah Teala qismət eləsin və onda olan gözəl xüsusiyyətlərin heç olmasa birini bizdə olmasını Allahdan istəyək və Allah onu bizə nəsib etsin. Hamımızına sağ ol deyirəm, diqqətinizə görə. Təşəkkür edirik Gülşən xanım. وَفِي كُلِّ سَاعَةٍ وَلِيًّا